Türkiyə prezidenti Recep Tayyip Erdoğan Erməni Kilsəsinin patriarxı Sahak Mashalyana məktubu ünvanlayıb. Erdoğan 1-ci Dünya Müharibəsinin ağır şəraitlərində həlak olan Ermənilərin övladlarına və Osmanlı dövlətinin bütün sakinlərinə başsağlığı verib. Bizmillərlə illik birgə yaşayış əsasında vahid gələcək qurmağa çalışmalıyıq. Ağrıları artırmağa cəhd etməməliyik. Məsələn, bu məqsədlə qonşumuz Ermənistanla müsbət prosesə başlamışıq. Bu normallaşma prosesi iki qonşu ölkə arasında sıx əmək başlığının tərəfdarı olan erməni vətəndaşlarımız tərəfindən səmimi şəkildə dəstəklənir və mən buna böyük əhəmiyyət verirəm. Bölgəmizdə davamlı sülh və sabitliyin bərqərar olması naminə bu tarixi fürsətə mühüm töhfələr verəcəyinizi gözləyirəm deyə Erdoğan məktubunda qeyd edib.